Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilən Heydər Əliyev Dövlət Qadın və Gənclər Siyasətinin müəllifidir adlı konferans keçirilib. Tədbir Yeni Azərbaycan Partiyası və Bakı Gənclər Mərkəzinin təşkilatçılığı ilə baş tutub. Bildirilib ki, ümumilli lider Heydər Əliyevin əsasını qoyduğu siyasətin nəticəsində bugün qadınlar və gənclər müxtəlif sahələrdə fəal iştirak edirlər. Azərbaycanda qadın hüquqlarının qorunması, təbliği, onlara yüksək imtiyazların verilməsi, qadınların dövlət siyasətinin həyata keçirilməsində iştirakı Heydər Əliyev siyasətinin ayrılmaz tərkib hissələrindən olub. Ulu Öndərin çoxşaxəli fəaliyyəti gənc nəsil üçün əvəz olunması örnəkdir. Azərbaycanda inkişaf etmiş, oturuşmuş bir Azərbaycan gəncliyi formalaşıb və daha sonradan ümumi liderin uğurlu davamçısı Prezident Cənab İlham Əliyevin bu siyasəti ən uğurlu şəkildə həyata keçirilməsi nəticəsində bugün biz Azərbaycanda kifayət qədər yaxşı formada formalaşmış, hər tərəfli, vətənpərvər, dövlətçiliyinə, milli kökünə sadiq, bağlı bir gənclərin şahidi oluruq. Eyni zamanda Azərbaycandakı xanımlar, Azərbaycan qadını ölkədə gedən bütün ictimai siyasi proseslərdə ən aktiv şəkildə rol alır.